Sən sən. Hara apardın telefonumu? Bunu gözü görmür, kördü bu. Mən naxmaq adamam, hə. Yox, kim telefonu götürmüşəm, hə. Bu apardın telefonu qaytarım, hə. Yazıqdır. Kardeşim, sən Allah bağışla, telefonu götür. Bilmədim, üzrəyəsə belə. Eybi yox, olan şeydir. Kardeş, nə köməkləyəyim sən, nə lazımdır? Heç nəyə ehtiyac yoxdur mənim qardaşım. Sadəcə ola, orada bir dənə qırmızı maşın olmalıdır, sağ tərəfdə olmalıdır, səhvinəz. Mən oraya aparım. Hə, gəl gedək, gəl. Yenizdən əhlət. Biz para gedirik. Yişməliyik, hə? Mısıraq. Deyirəm, bəlkə gün içməyək. Xəhə deyirəm, əhədür. Niyə içməyək? Bizcə gün ayıq gəzək də qadan almışsın. Ayıq olsun, sayıq. Heç sənə gözləməzdim. Niyə ayə? Bax, o baba yazıq restoran açıb, düzdür mü? Düzdür mü, sual verəm, düzdür mü? Bax, mən içməyim, sən içmə, Elşən içməsin, Nizət içməsin, o içməsin, bu içməsin. Cəmaat, çörəpulu qazanır, külfət saxlayır. Bənə qaçın yazıq. Mən heç elə fikirləşməmişdim, gedək. Gedək, adamım, gedək, adamım bəllərdir. Dostlar, yeni çəkişlər artıq başlayır. İnşallah tezliklə yeni videolarla qarşınızda olacaq. Bəli, bəli. Yenə gündəm deyil. Gündəm deyil. Köhnələr yatmış da, canavarlar oyandı. Bəli, biz yenə qayıtırız. Canavarlar da oyandı yenə. Gündəm deyil. Sinə taş doldu, ya elə gəlsin ki, ağırlıq hiss olunsun. Boom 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 boom. Şimdi rahat. Boş. Boş. Şimdi